happy is the mother who bore you and nursed you? Rather, how happy are those who hear the word of God and obey it? Teach us to pray, just as John taught his disciples. When you pray, say, Our Father in heaven, holy be your name. Your kingdom come. Your will be done on earth as it is in heaven. Give us day by day our daily bread. And forgive us our sins, for we also forgive those who sin against us. And lead us not into temptation, but deliver us from evil. In the Holy Scriptures, God declared the Messiah would come to be the Savior of the world. The life of Jesus gives evidence that he is indeed the one the prophets spoke about. Isaiah prophesied that the virgin will conceive a child and will give birth to a son. Centuries later, the birth of Jesus was the fulfillment of that prophecy. The Holy Scriptures declared that the Holy One to be born would be called the Son of God. This means that Jesus was to be called the Son of God in a spiritual sense. We see this in how he lived his life. He healed people from disease, forgave their sins, turned them back to God, and promised them a place in God's eternal kingdom. He offered himself as a sacrifice for sin in their place, and then rose again, conquering death. Jesus said, "No one can take my life from me. I lay it down of my own accord." The life of Jesus not only fulfilled the writings of the prophets, but also confirmed the truth of God's holy word. The prophets declared, "The word of the Lord is flawless. Your word, O Lord, is eternal." Jesus himself said, "Heaven and earth will pass away, but my words will never pass away." Jesus came to give us life in all its fullness. But when man disobeyed God in the Garden of Eden, he chose to go his own way, and his actions separated him from the Creator. The Holy Scriptures declare that all have sinned, and the payment for sin is death. This means a spiritual death, eternal separation from God. But just as God provided a ram to die in place of Abraham's son, so he sent Jesus the Messiah to die in our place. His life, death, and resurrection restored the relationship between God and all those who put their trust in him. Now, those who follow Jesus not only have their sins forgiven, but are saved from God's eternal judgment. They are assured of paradise and will live with him forever. It is this life and freedom from the guilt and power of sin that Jesus offers each person today. This does not mean following a religion, but choosing to have faith in Jesus, who says, "I stand at the door and knock. If anyone hears my voice and opens the door, I will come into him." This means turning to God and trusting Jesus to come into our lives, to forgive our sins, and to make us what he wants us to be. It is not enough to intellectually agree with his claims, nor to have an emotional experience. We receive him by grace through faith, as an act of the will. When people are ready to become followers of Jesus the Messiah, they may speak to him in a simple prayer. Perhaps you are ready now to open your life to God. If so, you may join in the following prayer to him, silently, in your heart.
Lord Jesus, I need you. Thank you for dying on the cross for my sins. I confess and repent of my sins. I open the door of my life and receive you as my Savior and Lord. Thank you for forgiving my sins and giving me eternal life. Make me the kind of person you want me to be. As I become one of your followers. Amen. Jesus said about his followers, "My sheep recognize my voice. I know them, and they follow me." In order to experience the abundant life which Jesus promised, his followers talk to God each day in prayer and read or listen to his word. They tell others about him and meet regularly with those who love and follow him. Remember his wonderful promise. All power is given to me in heaven and in earth. Lo, I am with you always, even to the end of the world. İhtiyacımız var yâre. Koş o arvadin haline ki sana ana olur. Koş o adamların haline ki tarının sözünü eşidip itaat edirler. Dua etməyi bizə öyrət. Necə ki, Yahya şagirdlərinə öyrətdi. Dua edəndə belə deyil. Ey göylərdə olan atamız, adın müqəddəs olsun. Səltənətin gəlsin. Sənin iradən göydə olduğu kimi yerdə də olsun. Gündəlik çörəyimizi bizə hər gün ver və günahlarımızı bizə bağışla. Çünki biz də bizə günah edənləri bağışlayırıq. Bizi vəsvəsəyə salma. Lakin şərdən qurtar. Çox illər qabaq, müqəddəs kəlamda peyğəmbərlər yazdılar ki, tarı Məsihi insanlara nicat vermək üçün göndərəcək. İsanın həyatı aydınca göstərir ki, o elə həmən vədəsi verilmiş qurtarıcıdır. Eşəya adlı bir peyğəmbər belə yazıb, Bakirə hamilə olub bir oğul doğacaq və elə də oldu, tarı öz qüvvəti ilə Bakirə olan Məryəmi hamilə etdi və o İsanı doğurdu. Necə ki, müqəddəs kəlamda da yazılmışdı. Bu möcüzə tarının əlaməti idi ki, bu uşaq moğud olan Məsihdir. Həmən o ki, tarı onu öz oğlu çağırır. O zaman ki, insanlar İsanı gördülər, tarının təbiət və qüdrətini görmüş oldular. İsa insanlara şəfa verdi və onların günahlarını bağışladı və onlara vədə verdi ki, onun əbədi padişahlığında olacaqlar. İsa həyatını bütün insan xalqı üçün fəda edib, onların haqq etdiyi cəzanı özü çəkdi. Sonra dirildi və göstərdi ki, onun qüdrəti ölümün qüdrətindən daha da böyükdür. İsanın həyatı peyğəmbərlərin yazdıqlarını yerinə yetişdirdi və təsdiq etdi ki, tarının kəlamı qüsursuz və əbədidir, necə ki, peyğəmbərlər də demişdilər. İsa bunu da dedi, mənim sözlərim heç vaxt aradan getməyəcək. İsa gəldi ki, bizə həyat versin, həm də bütün doluluğu ilə. Elə həmən o kamil həyat ki, ilk kişi və arvadı yaradanda onlara vermişdi.
Amma onlar Tariya etimad etmədilər və onun əmrindən çıxdılar. Bu həyasız iş bahis oldu ki, Tarıdan ayrı düşsünlər. Müqəddəs kəlamda yazılıb ki, bütün insan xaylağı günaha batıb və günahın nəticəsi də ölümdür. Amma necə ki, Tarı bir qoç hazırladı ki, İbrahimin oğlu yerində qurban olsun, eləcə də Tarı İsanı göndərdi ki, Adəmin nəsilləri yerində qurban olsun. Bunu onun üçün etdi ki, İsa'ya təvəkkül edən adamlar Tarının huzuruna gələ bilsinlər. Onun üçün də İsa'ya peyrəv olan adamlar cəhənnəm cəzasında olmayıb əbədə kimi Tarı ilə yaşayacaqlar. Ölümdən dirildikdən sonra İsa peyrəvlərinə dedi, bütün millətlərə elan olunacaq ki, Tarı mənim adımda tövbə edən bütün insanların günahını bağışlayır. İsa bunu da dedi ki, Tarının müqəddəs ruhunu da göndərəcək ki, onun peyrəvləri ilə olsun və onlara həqiqəti görsətsin. O zaman ki, günahkar bir arvad tövbə edib Rəbb İsa'ya peyrəv oldu, İsa ona buyurdu, Günahların sənə bağışlandı, mənə olan imanın sənə nicat verdi. İsa dedi ki, insanlar Tarını həqiqi bir şəkildə sevəndə bilinir ki, Tarı onların günahlarını bağışlayır. O adamlar ki, qərar verirlər İsa'ya peyrəv olsunlar, belə sözlərlə onunla səmimi bir rabitə başlaya bilərlər. Ey Tarı! Sən müqəddəs və taalasan. Məni sevdiyin üçün səndən təşəkkür edirəm. Sənə etimad etmədiyim üçün ürəyim çox da kədərlidir. Təşəkkür edirəm ki, İsanı mənim əvəzimdə fəda olmaq üçün göndərdin ki, çağırmıq üstündə mənim cəzamı çəksin və təkrar ölümdən dirilsin. İstəyirəm sənə peyrəm olum. İndi İsanı öz qurtarıcım və öz Rəbbim adında qəbul edirəm. Təşəkkür edirəm ki, mənim günahlarımı bağışlayıbsan və mənim üçün yol açıbsan ki, əbədə kimi sənlə qala bilim. Xahiş edirəm ki, müqəddəs ruhu mənə verəsən, elə ki, mənimlə olsun və mənə sənin yolunu görsətsin. Qoy müqəddəs ruh mənə elə qüdrət versin ki, səni bütün ürəkdən sevim və səni razı edən həyatı yaşayım. Qoy insanlar dünyanın hər yerində sənə həmd etsinlər. Amin. İsa öz peyrəvləri barədə dedi, mənim qoyunlarım mənim səsimi eşidirlər. İsa'ya peyrəv olanlar bir-birləri ilə toplanırlar, onunla hər gün danışırlar, müqəddəs kəlamda gələn onun sözlərini hər gün oxuyurlar. Çalışırlar ki, o qoyduğu nümunə kimi yaşasınlar və o haqda başqa insanlara müjdə verirlər. Onlar İsa'nın bu sözünü xatırda saxlayırlar ki, demişdi, Tarı göydə və yerdə bütün iqtidarı mənə verir. Arxayın bilin ki, mən dünyanın axırına cəq sizlə varam.